Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED zamanla sınanmış mükəmməl keyfiyyət. İnfeksion xəstəliklər sonsuzluğa səbəb ola bilərmi? Bütün sonsuzluq problemləri müalicə olunurmu? Sonsuzluğu evlilik öncəsi necə təyin etmək olar? Bu mövzuda Medical Plaza Klinikasının urolog-androloqu Elnur Hüseynov danışacaq. Bugünkü gün ailə qurmuş cütlüklərin 5-dən 1-də sonsuzluqdan əziyyət çəkirlər. Elnur Hüseynov, urolog-androloq, təhsili. 2002-2008-ci illərdə Azərbaycan Dövlət Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 2008-2010-cu ildə Ukraynada urologiya ixtisası üzrə klinika ordinatura keçib. 2010-2014-cü illərdə həmin akademiyanın nəzdindəki urologiya institutunda aspirantura təhsil alıb. İş təcrübəsi. 2015-2018-ci illərdə Medhouse klinikasının baş həkimi vəzifəsində çalışıb. 2018-ci ildən Medical Plaza klinikasında urolog-androloq kimi fəaliyyət göstərir. Hər vaxtınız xeyir olsun. Verilişimizə BIMED Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Verilişimizin bugünkü qonağı Medical Plaza klinikasının həkim-androloqu Elnur Doktor Hüseynovdur. Övlad sahibi olmaq istəyən insanlar, cütlüklər, xüsusilə də ekranlarımıza yaxın əyləşin. Çünki bugün çox maraqlı məlumatlarımız olacaq. Bugün bir çox pasiyentlərə tövsiyə olunan, amma nədənsə nəticələrinə əsasən düzgün qərar verilə bilməyən bir müayinə üsulundan danışacağıq. Spermoqramanın təhlilindən. Salam Elnur Doktor, salam, xoş gördük sizi. Sağ olun, biz də sizləri salamlayırıq. Elnur Doktor, bugün əslində çox maraqlı bir mövzumuz var. Spermoqramanın təhlili. Mən istəyərdim ilk öncə, təbii ki, hal-hazırda cütlüklər ailə qurmamış dövlət tərəfindən belə bir yəni kampaniya həyata keçirilir ki, cütlüklər mütləq şəkildə müayinədən keçməlidirlər. Amma bir onu soruşmaq istəyirəm ki, burada spermoqramanın müayinəsi bu müayinə üsullarına daxildir yoxsa yox? Xeyr, onu da mən geniş danışacağam. Daxildir yoxsa yox və normal spermoqramma necə olmalıdır və onu biz əvvəlcə normalı bilməliyik ki, kənara çıxmaları da araşdırabilir. Təbii ki, bu həkimlərin işidir, amma ilk belə deyə də bəzən pasiyentlər öz başına spermoqramma müayinəsinə gedirlər, həkim tövsiyəsi olmadan. Heç olmasa orada bir balaca nədənsə şübhələnib həkimlərə müraciət edə bilsinlər. Təşəkkür edirik, doktor. Siz də bu mövzunu aktuallaşdırdınız və sözün həqiqi mənasında bugünkü gün ailə qurmuş cütlüklərin 5-dən 1-də sonsuzluqdan əziyyət çəkirlər. Və bugünkü gün spermoqrammanın təhlilindən danışırıqsa, ki sonsuzluğuna toxunacağıq və spermoqramanın təhlilində bugünkü gün yanlışlıqlar çoxdur və bugünkü gün dövlətimizə təşəkkür edirik ki, bu məcburi müayinələrin cəlb olunması evlilik öncəsi bu təqdirə layiq haldır. Amma spermoqramanın olmaması, spermoqramanı, yəni övlad ailə qurmuş, ailə qurmaq istəyən cütlük artıq yəni bir ağlı başında olan bir oğlandır və bu da öz növbəsində bir mənalı şəkildə biz həmişə söylürük 3-4 ay qabaq spermoqramma analizi verməlidir ən azından və bu spermoqramma analizində bugünkü gün absurd qərar üzeyrənin hərəkətli faizi və sayının olması, əgər say varsa, hərəkət edirsə, demək ki, övlad olacaq, yəni necə, varsa, hərəkətli varsa, say varsa, demək, övlad olacaq, problem yoxdur. Və bəzən də əksər
general, əgər bugünkü gün biz Bakımızda yaşayırıqsa, pasiyentlərimizi qəbul ediriksə, bugünkü gün kişi spermoqramanın təhlilini adətən qadınlar ginekoloqlara müraciət edirlər və övladım yoxdur deyib, yoldaşın da getsin spermoqrama versin və spermoqramaya görə ginekoloqlar adətən bu spermoqrama. Yəni 50% halda androloqlar məşğul olursa bugünkü gün sonsuzluq, kişi sonsuzluğu ilə bir 50%-ində də qadınlar, ginekoloqlarımız məşğuldur və mən də əvvəl veriliş başlayandan haşiyəyə çıxım ki və bununla da mən həkim olaraq, bu işlə məşğul olan mütəxəssis olaraq həmişə mübarizə aparmışam və söyləyirəm ki, olmaz belə bir şeylər. Və niyə olmaz? İndi bunu mən spermoqramanın təhlilində də deyəcəm ki, niyə olmur? Ümumiyyətlə, bir övladın olması üçün, bəli, rəqəmsal olaraq götürsək, spermoqramada 1 millilitrdə 20-25 milyon hüceyrə olmalıdır ki, normal mayalanma baş tutsun. Və bu 20-25 milyon hüceyrənin minimum 20-25% hərəkət eləməlidir ki, mayalanma aktiv hərəkət eləməlidir ki, mayalanma baş tutsun. Amma indi son Ümumdünya Səhiyyə Təşkilatında artıq son hesablamalara görə artıq 15% aktiv hərəkətlər də aktiv olan hüceyrələr də mayalanma qabiliyyətinə malik, yəni norma götürülürdü. Bəzən elə klinikalar var ki, yəni söhbət uzqar yerlərdə və Bakıda da gəlir, görsən, yazıb ki, aktiv hərəkət hüceyrə sayı olmalıdır A-klas üzrə, yəni aktiv cəld irəli hərəkət olmalıdır 32%-dən yuxarı. Və söylənilir ki, əgər 32%-dən aşağı, bəzən 26%-dir aktiv irəli hərəkət, Amma pasiyent gözləmə mövqeyi tutub ki, o 4%-də düzəlsin, ona görə uşaq olmur. Amma səbəb kimi qadında min cür problemlər var, yəni bunların heç biri izlənmir və yaxud gözlənilir ki, bu xeyir, 15%-də, 10%, 12%-dən də hamiləlik baş tutması mümkündür. Yəni bəzən söylənilir ki, bunlar mümkündür. Sadəcə olaraq millilitrdə say və aktiv hərəkət normal olsun. İkinci bir tərəfdən, morfoloji problem var burada. Ola bilər ki, hüceyrə sayı hər şey qaydasında olsun, sayda olsun, lap 25% yox, 35% aktiv hərəkət olsun, amma fertillik dərəcəsi olmasın. Yəni, bir hüceyrənin mayalanma qabiliyyəti olmasın. Burada gedir başçıq defektindən, boyun defektindən, bir əgər kişi cinsi hüceyrəsinin quruluşuna baxdıqda, hər hansı bir morfoloji problemi olan hüceyrələrdə bu say heç bir rol oynamır. Məsələn, biz götürək ki, mən həmişə pasiyentlərimə də söyləyirəm ki, 20 milyon savadsız ordunu 100 ordu uda bilər, qalib gələ bilər onlara, 100 savadlı ordu qalib gələ bilər və 75 günlük bir həmişə bir androloqların, professional androloqların dedikləri bir kişi cinsi hüceyrələrinin normal kişi cinsi hüceyrələrin əmələ gəlməsinə bir 75 gün vaxt lazımdır. Hər bir 75 gündən sonra bir spermatogenez prosesində bir bərpa gedə bilər. Və buna görə də biz elətdiyimiz, apardığımız müalicələrdə spermoqramanın ola bilər ki, 20% aktiv hüceyrəsi var, amma 75 gündən sonra, müalicədən sonra bunun aktiv hüceyrələrin sayı 18 olsun və ya 30 olsun. O bizə bir rol oynamır. Amma lazım olan nədir? Əgər morfoloji cəhətdən spermatozoidlərin heç bir quruluş cəhətdən bir problemi yoxdursa, yəni çox bəsit danışaq, yəni hər hansı bir defekt hüceyrələrdə aşkar olunmursa, sağlam hüceyrələrdirsə və bunların hərəkətli faizi 15%-dirsə, burada hamiləlik başqa yöndə olmaması, yəni hamiləliyin baş tutmaması başqa yöndə axtarılmalıdır. Söhbət ola bilər qadında digər problemlər var, bu ikinci bir tərəfi. Üçüncü bir məqam bugünkü gün spermoqramanın təhlilində ən vacib məsələlərdən biri qohum-qohum evliliyində meydana çıxan normal spermoqramalardır. Məsələn, əmi oğlu, əmi qızı ilə ailə qurub, pasiyentimiz rast gəlib bizə, üçüncü qohumluluq gedir artıq. Yəni, ata ilə, baba ilə nənə də əmi oğlu, əmi qızı olublar, sonra oğlanlarını evləndiriblər, sonra bunların uşaqları. Bu şəbək, necə deyərlər, genofond dəyişmir və spermoqrama verir, ideal bir spermoqramadır və söylüyor ki, doktor, bizdə qohum evliliyi var, hərdən meşdirik getdik, spermoqrama verdik, amma burada spermoqramanın ideal olması heç bir rolu... Orada sadəcə olaraq kariotip artıq gedib xromosom analizləri verilməlidir. Yəni, kariotip analizi vermək lazımdır ki, ən azından forma hüceyrələrin özlərində və yaxud bunlarda
xromosom xəstəliyi var yoxsa yoxdur. Burada artıq ideal bir spermoqrama heç bir şeyi həll eləmir. Bu bunun bir ikinci tərəfi. Spermoqrama niyə biz verilişimizin əvvəlində söylədik ki, ginekoloqlar bu işlə məşğul ola bilməzlər. Yəni mən bu günə kimi bəlkə də çox verilişlərdə danışmışıq, amma bizim bu verilişimizdə də məqsədimiz, mən həmişə söyləyirəm, təkcə bu bir şey eşidib, oradan Bakıda gəlib Elnur doktoru tapdırsınlar və ya başqa bir həkimi tapmaq da məqsəd deyil. Olan informasiyanı bir insan əgər spermoqramasına götürüb, öz həkiminə də bir istiqamət verə bilər ki, rayon yerlərində də bunu edə bilərlər. Məsələn, spermoqramada götürək, 20 milyon hüceyrə var. Bu 20 milyon hüceyrənin 8% aktiv hərəkətdir. 8% aktiv hərəkətdir. Yəni aktiv hərəkət 8% və söylüyür ki, doktor, mən spermoqramanın hərəkəti üçün doktor, biz adətən bu antioksidantlardan istifadə edirik. Tərkibində L-arginin, L-karnitin, sink, selen, fol turşusu, bu tərkibdə dərman preparatları var. Hansı ki, bu dərman preparatlarını da vermə, nə vaxt vermək lazımdır, burada problemlər var. Ginekoloqlar, məsələn, aktiv hərəkət 8% görüb 20 milyon hüceyrəsi varsa, birbaşa olaraq həmin dərman preparatlarından təyinat verilir. Vitamin Y, bu dərman antioksidantlar, əgər 3 ay gözdə faiz qalxacaq. Ziyanı nədir? Ziyanı nədir? Tutaq ki, əgər bir spermoqrama təhlilində aşağıda baxdıqda lesidin dənələri var və yaxud leykosit göstəriciləri var. Əgər bu iltihabi göstərişlər varsa, obstruksiya dediyimiz, ola, o 20-25 milyon hüceyrə varsa, demək, xaya öz deposunu əmələ gətirir. Yəni, normal qaydada spermatozoidlər əmələ gəlir. Sadəcə olaraq onların o keçiriciliyində problem var. Ki bu yolda hər hansı bir ola bilər prostatda, ola bilər toxum kisəciklərində, ola bilər xaya artımlarında. Yəni bir kişi cins hüceyrəsinin keçdiyi yolda iltihabi proses var və bu da spermoqramada öz əksini tapır. Məsələn, lesidin dənələrinin az olması prostatitdən xəbər verir. Leykositlərin olması hər hansı bir toxum kisəciklərində və ya prostatda iltihabın olmasından xəbər verir. pH-in turşuluğa doğru dəyişməsi bu da hansısa bir iltihabi prosesdən xəbər verir. Və bunları görən spermoqramada mütləq şəkildə biz pasiyenti ultrasəs müayinəsinə, prostat şirəsinin götürüb bakterioloji müayinəsinə bu artıq müayinələrimiz dərinləşir. Elnur doktor, mən belə bir sual da sizdən soruşmaq istəyirəm. Əgər pasiyentdə azospermiya diaqnozu qoyulubsa, bu insan ata ola bilərmi, övlad sahibi ola bilərmi? Yəni, belə bir şansı varmı? Yoxsa azospermiya diaqnozu qoyulubsa, artıq burada sonsuzluğun möhrü qoyulur. Doktor, azospermiya diaqnozu ilk öncə laboratoriyasından gələk. Azospermiya diaqnozu qoyulur, hüceyrə spermoqrama eukulyat əgər götürülürsə, birinci baxışda mikroskopiyada əgər həmin diaqnoz qoyulmur, mütləq şəkildə laboratoriyada sentrifugadan keçirdib, çöküntüyə də baxmaq lazımdır ki, tək-tək heç olmasa hüceyrələr var, yoxsa yoxdur. Yəni, bu əsas şərtlərdən biridir. Hansı ki, biz Medical Plaza klinikası olaraq laboratoriya ilə androloqlar, yəni biz şəxsən laboratoriyadan daim əlaqə saxlayırıq ki, yəni gələn azospermiya diaqnozu sentrifugadan sonra qoyulmalıdır. Yəni bir mikroskopiyada görünmə sahəsində əgər eukulyat götürülüb baxılırsa, hüceyrə yoxdursa, bu demək deyil, yoxdur. Sentrifugadan sonra bu diaqnoz qoyulmalıdır ki, bəli, azospermiya diaqnozu qoyuldu. Azospermiya diaqnozu nədir? Azospermiya hüceyrənin olmaması. Ola bilər ki, xayada ümumiyyətlə əmələ gəlmir, hüceyrə yoxdur. Ola bilər xayada əmələ gəlir, çölə çıxa bilmir. Bayaq söylədiyim ki, obstruksiya. Bu ayrı-ayrı diaqnozlardır. Bu hər ikisi azospermiya sıfırdır. Burada artıq o deyir, həkim lazımdır ki, bununla məşğul olsun ki, bunu biopsi nə vaxt etmək lazımdır və yaxud bunu biopsiyasız əmələ gələ bilərmi? Bəli, gələ bilər. Əgər qısaca cavab verək ki, azospermiya o demək deyil ki, bunun 100% övladı olmayacaq. Yox, azospermiya odur ki, ola bilər ki, obstruksiya olsa nədir səbəb? Pasiyentimiz olub 1-2 il doktor bundan qabaq, Brucella çöpləri pasiyentdə təsdiqləndi. Brucella çöplərinin müalicəsini, Brucellanın müalicəsini, Brucellozun müalicəsindən sonra pasiyentdə ilk olaraq 3 milyon, 5 milyon hüceyrə əmələ gəldi. Və sonda bu günləri həmin insanın övladı var. İkinci bir, ola bilər ki, prostat vərəmində, ola bilər ki, toxum kisəciklərinin vərəmində ciddi infeksiyalardan söhbət gedir. Və bu obstruksiyalar müalicə olunduqda,
bilirsiniz, vərəm əleyhinə preparatlar var ki, pasiyent olub ki, göndərmişik, eləyiblər müalicəsini, ondan sonra o yol tıxanıqlığı aradan qalxıb. Bu ola bilir. Əfsuslar olsun ki, bəzən sual verirlər doktor, ola bilməz ki, belə bir cərrahi müdaxilə üsulu yoxdurmu ki, biz gedək baxaq. Xeyr, biz deyirik ki, elə bir cərrahi müdaxilə yoxdur və uğursuz, urologiyada uğursuz əməliyyatlar silsiləsindəndir. Yəni, bunu dənənənlər də olub, eləyənlər də olub, amma bir effekt ala bilməyiblər. Bəs, Emni doktor, siz indi brusilyozun adını çəkdiniz, vərəm xəstəliyinin adını çəkdiniz. Hansı infeksion xəstəliklər sonsuzluğa gətirib çıxara bilər? Ümumiyyətlə, urogenital infeksiyaların hər biri ayrı-ayrılıqda boru tutub, üzr istəyirəm, toxum kanallarının keçiriciliyinin pozulmasına səbəb ola bilər. Və bugünkü gün əgər biz söhbət eləyiriksə ki, mentalitet olaraq ailəyə infeksiyanı daşıyan kişilərdir bugün Azərbaycanımızda və boruların bugünkü gün statistikaya baxdıqda boru keçiriciliyi pozulmuş hamiləlik baş tutmur. Bu səbəbdən həddindən artıq pasientlər çoxdur. İnandırım sizi doktor, bir neçə gün bundan qabaq bir ailədə boru tutulması səbəb olub. Biz indi bir yerdə çalışdığımıza görə, ginekoloqla paralel işimizi apardığımıza görə qadın tərəfdən də xəbərimiz var. Ata gizli olaraq söylüyür ki, oğlum nə vaxtsa təsadüfi cinsi əlaqədə olub, belə infeksiyası oldu, hərbi xidmətdən sonra da bu düzəlmədi, bu adam amma ümumiyyətlə... Amma qadın bilmir. Aha. Amma qadının müayinəsini aparmışıq, qadında ginekoloq mənə söylüyor ki, borular bağlıdır. Və bir mənalı şəkildə bir həkimin ikimizi bir yerdə işlədiyimizə görə planlayırıq ki, yəni bu oğlanda infeksiyon səbəb olub və vaxtında müalicə olunmayıb, ailə qurulub və bu infeksiyon səbəb qadına daşınıb və qadında da ki, reproduktiv orqanlar yerləşmə mövqeyinə görə infeksiyanı daha yuxarı tez yayılır və borular bağlanıb. Qərar nədir? Qızın, oğlanın atasının mənə dediyi sözdür ki, yəni bu qızı deyir, mən saxlamayacağım, mənim bir ayağım o tərəfdə, bir ayağım bu tərəfdə və söylüyür ki, mən bu qızı boşayacağım, gəlini boşayacağım mənə deyir. Niyə? Səbəb niyə? Deyir, səbəb bunu siz deyirsiniz ki, bunun övladı olmayacaq ancaq süni mayalanma ilə. Mən də süni mayalanma biz bir mövzu kimi toxunarıq ki, bu da başqa bir mövzu. Süni mayalanma dedikdə insanlarda bir fobiya yaranır ki, kimisə hüceyrəsini gətirir. Yox, mən süni mayalanmanı istəmirəm. Bu qızı qızın yanında deyir ki, mən qızdan ayrılacağım. Amma halbuki elə məsələ götürən araşdırmır da oldu. Mən də axırda söyləyəndə ki, bəs axı səbəb sənin oğlundadır bu məsələ və oğlun əgər belə bir şey olmasaydı və xırda bir şey gəlib ailənin dağılmasına, yəni bunu insanlarımıza da söyləməkdə məqsədim. Amma çoxsa oğlan bilirdimi ki, problemi o yaradıb? Oğlan, yəni biraz rayon yerlərində doktor, belə bizim ən çox ailələrlə biz çox işləyirik. Qərarı verən oğlanlar olmur. Valideynlər çox vaxt bu məsələdə yəni qərar verirlər. Amma bəzən də valideynlərin verdiyi qərar özünü, öz uşaqlarını uçuruma aparır. Yəni, bugünkü gün sonsuzluq dedikdə qohum-qohum evliliyindən tutmuş, ümumiyyətlə bu tip məsələlərdə valideynlərin də günahı çoxdur. Fəl, yəni, bugünkü yenə spermoqramla təhlilində qohum evliliyindən söhbət gedirsə, birinci günahkar elə valideynlərdir, hələ əvvəldən qalan beş kəsdi, göbək kəsdi, bu cür adətlərindən uşaqlar evləndirilir və qohum-qohum evliliyin də sonucu bu günlərin nə qədər qan xəstəliyi ilə doğulan uşaqlar və belə problemi olan uşaqlar var ki, ümumiyyətlə evlilik baş tutmur. Yəni, üzr istəyirəm, hamiləlik baş tutmur. Elmir doktor, elə baxın, siz bu haqda məlumat verdikcə, bəzən valideynlər öz uşaqlarında, ta ki, hansı bir problemlə bağlı, aparırlar həkimə və onlarda varikoceli diaqnozu təsdiqlənir və valideynlər tələsirlər ki, tez oğlumun varikoceli problemindən azad edeyim, çünki bu eşitmişik ki, sonsuzluq yaradır. Bax, bu haqda istəyərdim biraz doktor, məlumat verəsiniz. Urologiyanın bir ibtidaisidir. Varikoceli, biz bunu bir ayrı mövzu kimi qoyarıq, amma varikoceli bugünkü gün əgər 5 kişi sonsuzluqdan əziyyət çəkirsə, onun 4-ündə icra olunur. Və bu, bunun andrologiya ilə bir əlaqəsi yoxdur. Qurtuluş yolu deyil. 10% halda varikoceli sonsuzluğa səbəb ola bilər. O vaxt daha vaxt. Görürük ki, həddindən artıq hərarət var, retroqrad axın deyirik, üzvdə geri axın var, ultrasəs müayinəsində görürük. Ondan sonra görürük ki, hüceyrənin sayində kəskin eniş var. Bundan sonra biz cərrahi əməliyyata müdaxilə icazə veririk və bu da uroloqlar tərəfindən aparılmalıdır. Niyə? Rayon yerində ümumi cərrahların hər biri
varikocellə məşğuldur, eləyirlər. Sadəcə olaraq ondan sonraki pasiyentin taleyi ilə məşğul olan yoxdur. Bizdə məsələn, Medqa Plaza klinikası olaraq bir uroloji briqada mı deyək çalışır. Tutaq ki, məsələn, mən androloq kimi fəaliyyət göstərirəm, heç bir uroloji əməliyyat icra eləmirəm. Amma uroloqlar elətdiyi əməliyyatlardan sonraki periodlarda bu pasiyentlərlə biz məşğuluq, nə fonunda məşğuluq, reproduktiv sistem əməliyyatdan sonra, icra olunan əməliyyatdan sonra xəyanı qidalandırmaq lazımdır. Amma qidalanma prosesini heç kim aparmır. Get bir vitamin E at, 3 ay ondan sonra gələcəksin. Yəni, axıra kimi müalicələr aparılmalıdır. Yəqin ki, biz gələn verilişlərimizdə bu mövzu haqqında ayrıca bir varikocel mövzusu haqqında danışacaq. Yəni, doktor, qeyd edeyim ki, hər zaman sizinlə veriliş aparmaq mənə xoşdur. Niyə? Sağ olun, doktor. Çünki siz hər zaman məsələlərin praktik tərəflərinə yönəlmiş olursunuz. Bəli. Yəni, ki, insanların anlaya biləcəyi və həqiqətən də bir maarifləndirici söhbətimiz alınır. Bizim düşünürəm ki, minnətdaram sizə, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün biz spermoqramanın təhlilindən danışdıq və həqiqətən də Elnur doktor bugün çox dəyərli məsləhətlər verdi. Əgər sizin də hər hansı bir probleminiz varsa, mütləq şəkildə Elnur doktorun timsalında peşəkar mütəxəssislərə müraciət edin ki, müalicəviz düzgün istiqamətə aparılsın və sonda övlad sahibi ola biləsiniz. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq eşitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sağlamlıq eşitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Yalnız 2 gün, 29 və 30 noyabr tarixlərində Türkiyənin İzmir Ege Universitetində ixtisaslaşmış gastroenteroloq Aydın Abbasovun rəhbərliyi altında icra edilən gastroskopiya müayinəsi cəmi 49, kolonoskopiya müayinəsi isə cəmi 69 azayın təşkil edəcək. Kampaniya çərçivəsində həkim müayinəsi ödənişsizdir.